Ramazan ayı boyunca videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olmağı sizdən xahiş edirik. Müslüman dünyası Ramazan ayına qədəm qoyur. Bu il Ramazan ayı 30 gün olacaq. İslamın əsas şərtlərindən olan orucun tutulmasının qaydaları hələ üçün eynidir. Müslümanlar orucu bir fayda təmannusu ilə yox, Allahın tövsiyəsi olduğu üçün tuturlar. Lakin Allahın bütün tövsiyələri kimi bunun da mütləq bir faydası olduğunu da fərqindədirlər. Oruç nəfsi, iradəni, əxlaqi tərbiyədə mühüm rol oynayır. Sosial faydalarda danılmazdı. Oruç tibbi cəhətdən də çox xeyirlidir. İl boyu durmadan işləyən mədə və həzm sistemi orucluqda sanki məzuniyyətə çıxır, dincəlir. Quranda əvvəlki nəsillərdə də peyğəmbərlər vasitəsilə orucun tövsiyə edildiyi yazılır. Ey möminlər, sizdən öncəliklərin taleyinə yazıldığı kimi, sizə də oruc buyruldu ki, Allaha qarşı çıxmaqdan çəkinəsiniz. Bəqərə surəsi 183-cü ayə. Biz bu xalqlara hansı formada və şərtlər altında vəhf edildiyini elə bilərik. Bilinəndir ki, oruc bu və ya digər formada dünyanın istənilən dinində var. Bu ibadət dövrü dindarların həyatında vacib bir məqamdır. Orucun əsasında imtina durur. Qida qəbulu ya tamamilə dayandırılır, ya da məhdudiyyət qoyulur. Dindarlar bu ibadəti yerinə yetirməklə ruhi və fiziki təmizləməyi hədəflərlər. Kim xəstədirsə yaxud yol üstündədirsə oruç tutmağı günlərin əvəzinə başqa bir vaxta çıxmalı. Allah işinizi asanlaşdırmaq istəyir, çətinləşdirmək istəməz. Ramazan Allahın lütf və rəhmet qapılarının açdığı ayıdır. Peyğəmbərlərimiz oruçluq vaxtı könüldən edilən dua, ibadət və yaxşılıqların Allah qatında daha keçərlı olacağını söyləyib. Əbu Hamid Əl-Qazali orucun üç növ olduğunu yazır. Avam orucu Qezaliyə görə bu oruç yemək, içmək və bütün münasibətlərdən imtınadan ibarətdir. Avam dedikdə adi insanlar nəzərdə tutulur. Xass adamların orucu. Bu tipdə yuxarıdakı yasaqlara əməl edilməklə yanaşı, üstəlik göz, qulaq, dil və digər orqanlarda günahdan qor yara qoruludur. 3-cü isə peyğəmbərlərin, siddilərin, müqərriblərin orucudur. Onlar yuxarıdakı şərtlərə əməl edilməklə yanaşı, üstəlik qəlblərini də dünya ilə bağlı düşüncələrdən təmizliyər, Allahdan başqasını düşünmür, düşündükdə uruclarını pozulmuş sayırlar. Günahların bağışlandığı ay, insan orucu mədə ilə yemək arasında hicran, iftarı isə həsrətlərin vüsal dəmi kimi dərk edə bilər. Amma bucür bəsitləşdirməsə daha yaxşıdır. Ramazan orucundan adamın ilər zində yol verdiyi başlanması mümkün olan kiçik günahların təmizlənməsində mühüm rol oynayır. Bu ayda insan öz ağlını, şəxsiyyətini, şuurunu, həyatını Quran üzrə inşaa etməyə şunu fürsət qazanır. Yəni oruc səhər axşamacan ac sus qalmadan nəfsinin xoş gələn şeylərə yox deməkdən ibarət passiv bir ibadət növü deyil. Və həm də davranışlarına adi günlərdən fərqli bir gözəllik qatmaqdır. Eyni zamanda öz daxili aləmini gözdən keçirmə və özünə tənqidi yanaşma zamanıdır. Orucun insan orqanizminə xeyri. Ramazanda tutulan oruc mənəvi sağlamlığa yolaşdığı kimi bədən üçün də faydaları var. Ramazanda yeməyin miqdarının azalmasının qara ciyər pilənmə kimi xəstəliklərə tutulanlar üçün faydası var. Orucluq zamanı mədə bağırsaq sistemi istirahət edir. Tibb mütəxəssislərinin fikrincə, insan nə qədər yeməyinə fikir versə də, əgər arada bir toksinlərdən təmizlənməsə, lazım olan faydanı əldə edə bilməz. Oruç bədəni zərərli toksinlərdən azad etməyin ən yaxşı yoludur. İnsan elə yaradılıb ki, bədəndə yeməyə ehtiyac amələ gələndə və o olmayanda orqanizm daha çox ehtiyac duyulan maddələri həzm etməyə başlayır. Beləliklə, depolaşmış piylər, toksinlər zərərsizləşdirilir. Bu yolla insan reumatizm, ilkin mərhələdə olan şəkər xəstəliyi, piylənmə, miqren və sair kimi xəstəliklərdən qurtulur. Orucu pozağan aməllər, namaz və digər ibadətləri bilməyən və etməyənlərdə orucu tuta bilər. Ramazan orucunda niyyət yalnız Allah rızası olmalıdır. Oruc tutan şəxs süp azanı verilən axşam azanına qədər bir neçə əməldən çəkinməlidir. Bunlardan yalnız uşaqlar, xəstələr, hamilə qadınlar, cəfədə vuruşanlar, uzaq yola çıxanlar azad olunur. Yemək, içmək, siqaret çəkmək, intim əlaqə, hər cür qatı, toz və tüstünü udmaq, qəsdən qusmaq, bədənə imalə etdirmək, qəsdən Allahın peyğəmbərlərinin və imanların adından yalan danışmaq Quran ayələrini bilə bilə səhv oxumaq, yalan hədislər söyləmək, qeyvət etmək, burun qulaq dəliklərindən bədənə su keçməsi orucu batil edir. Ağız suyunu udmaq orucu pozmaz, lakin bəlğəmi udmaq olmaz. Oruçluqda qan, su yaxud dərman udmadan diş çəkdirmək olar. Xəstələnmiş şəxs təyinatlı amplallar istisna olmaqla, müalicə üçün iynə vurdura bilər. Qeyri-ixtiyari olaraq yaxud oruç tutduğunu unudaraq yemək tatmaq orucu pozmaz. Gecə orucu açmadan səhər də yemədən 2 gün ardıcıl oruçlu olmaq məsləhət deyil. Orucu su və xurmayla aşmaq bəyənilir. Oruçlu olanın feyrli işlər, yardımlar etməsi müsbətdir. Xəstə və səfərə gedənlərə oruç fərz deyil. Allah orucunuzu qəbul etsin. Ramazan ayı boyunca videolarımızı izləmək istəyirsinizsə, kanalımıza abunə olmağı sizdən xahiş edirik.